Suriya'da Türk hərbi dəstəsi şəhid olub. Hörmətli tamaşaçılar, Suriyanın şimalında Türkiyə silahlı qüvvələrinin bir əsgəri şəhid olub. Report xəbər verir ki, bu barədə məlumatı Türkiyənin Milli Müdafiə Nazirliyi yayılıb. Bildirilib ki, terrorçular Zeytun Budağı anti-terror əməliyyat zonasında raket atıb. Türkiyə ordusu cavab tədbirləri görüb və nəticədə 24 terrorçu zərərsizləşdirildi. Qeyd edək ki, Türkiyə ordusu Zeytun Budağı əməliyyatını 2018-ci ilin yanvarın 19-unda başladı. Əsas məqsəd bölgənin PG, PKK terrorçularından təmizləməkdir. Əməliyyat rəsmi olaraq 2018-ci ilin martında bitsə də, ərazidə indiyə qədər hərbi əməliyyatlar davam edir. Allahdan Məhəmmədciyimizə rəhmət diləyirik. Məkanı cənnət olsun, ruhu şad olsun.